Salam hörmətli müəllimlər, əziz tələbələrimiz, əziz Adao TV izləyiciləri, hər birini salamlayıram. Mən Agrobiznes və Menecment kafedrasının assistenti Həsənova xanım. Tədris edəcəyim fən və mövzu menecment fənni. Mövzu isə gördüyünüz kimi menecment sistemində kommunikasiyadır. Gəlin planlarımızla tanış olalım. Deməli, bizim plan mövzumuzun planları 4 plan üzərində qurulmuşdur. Birincisi, informasiya, kommunikasiya və kommunikasiya haqqında. Eyni zamanda informasiya mübadiləsindən sizə danışacağım bu hissədə. İkinci, idarə etmədə informasiyanın rolu və əhəmiyyəti. Üçüncü, menecerin kommunikativ keyfiyyəti. Kommunikasiyanın məqsədi və əhəmiyyəti bu planda olacaqdır. Eyni zamanda dördüncü planımız isə kommunikasiyanın növləri, şəxslər arası və təşkilat kommunikasiya, təşkilatda informasiya sistemi. Yəni, ədəbiyyatımızdan tanış olağın. Bizim istifadə etdiyimiz ədəbiyyatlar 5 ədəbiyyatdan ibarət. Təbii ki, bunların sayı çox da ola bilər, az da ola bilər. Yəni, bu sizin istifadə edəcəyinizdən asılıdır. Və mən 5-ini qeyd eləmişəm. Əlavə də kitablarımız mövcuddur. Deməli, 1-ci Ağacəf İmranın menecment kitabı dərsliyi, 2-ci Abbasov Sadıqovun menecment dərsliyi, 3-cü Şahbazov Məhmədov Həsənovun menecment dərsliyi, 4-cü İngilis ədəbiyyatımızdır, Richard Dartın menecment kitabıdır və 5-ci Rus ədəbiyyatımızdan Asnovu menecmenti Moskva 2017 olan ədəbiyyatımızdır. Və sizə bu kitablar arasında ən çox həmişə tövsiyə etdiyim Ağasəv İmranın menecment kitabı olur. Çünki menecment bu hissədə, yəni bu kitabda daha anlaşılır və daha aydın yazılmışdır bildiyiniz kimi. Və mən bu kitabı xüsusilə ikinci kursda təhsil olan tələbələr üçün tövsiyə edirəm. 3-4, yəni menecmentin tanış olan tələbələrimiz isə ikinci və üçüncü kitabdan istifadə etməkləri məqsədə uyğun hesab olunur. Birinci kitab ona görə uyğundur ki, burada hər bir demək olar ki, mövzuya uyğun bütün məlumatlar geniş və aydın şəkildə şərh olunmuşdur və sizin əlavə oxuduğunuz zaman əlavə sual verməyə ehtiyacınız olmur ki, yəni burada bunun məqsədi və səbəbi nədir? Belə, bu bizim ədəbiyyat çağımızla olan məlumatımız idi. Keçək dərsimizə. Dərsimiz dedik kommunikasiya, menecment sistemində kommunikasiya sistemidir və ümumiyyətlə kommunikasiya, ümumiyyətlə informasiya və kommunikasiya münasibətlərinin üzərində qurulmuş bir mövzudur. Ona görə birinci başlayaq, informasiya nədir? İnformasiya haqqında ümumi məlumatlara nəzər salaq və bildiyiniz kimi informasiya termini mənşəc latın sözü olub, deməli, izah etmə, şərh etmə, məlumat vermə mənalarında işlənmişdir. Latın sözündən götürülüb, informasiya sözündən götürülmüşdür. Və demək olar ki, informasiya ümumiyyətlə informatikada ilkin və təyin olunmamış məlumat əsasında formalaşır. O cümlədən informasiya ifadə olunmaz formasının asılı olmayaraq canlılar, cansızlar, insanlar, o cümlədən faktlar, hadisələr, proseslər haqqında olan informasiya mübadiləsidir. Və ümumiyyətlə informasiya eyni zamanda deməli məlumatı saxlamaq, ötürmək, emal etmək və deməli göndərmək kimi xüsusiyyətlərə malikdir. Bu informasiyanın özünə məxsus olan xüsusiyyətləridir. Və ondan əlavə qeyd etmək istəyirəm ki, informasiya əgər deməli informasiya özü informasiyanı əhatə edirsə və bir də bizim bir deməli konseptimiz var, anlayışımız var, kommunikasiya. İnformasiya yalnız informasiyanı əhatə edirsə, kommunikasiya eyni zamanda həm informasiya həm də informasiyanın necə ötürülməsini özündə əks etdirir. Və kommunikasiya sözü communication sözündən, latın sözü olub, communication sözündən götürülmüşdür ki, hərfi mənası əlaqə, əlaqə yaratmaq, əlaqə qurmaq mənalarında işlənmişdir. Və kommunikasiya ümumiyyətlə iki və daha çox insanlar, qruplar, təşkilatlar arasında olan informasiya mübadiləsidir. Görürsünüz, informasiya yalnız informasiyadır, məlumatdır, müəyyən məlumat və biliklərdir. Biliklər isə müəyyən faktlar əsasında hazırlanmış və müəyyən onlar arasındakı asılılıqları ifadə edir. Lakin kommunikasiya isə informasiyadan əlavə informasiya mübadiləsinin özündə əks etdirir. Və kommunikasiya dediyimiz kimi deməli iki və daha çox insanlar, qruplar, təşkilatlar arasında olan deməli informasiya mübadiləsi prosesidir. Ümumiyyətlə, informasiya mübadiləsi dedik biz sizə, kommunikasiya informasiya mübadiləsidir və informasiya mübadiləsi özü 4 əsas element üzərində qurulmuşdur. Gəlin, bu 4 əsas və bazis elementə nəzər salaq. Gördüyünüz kimi, 4 əsas bazis elementimiz göndərən, məlumat, kanal və qəbul edən şəxsdir. Bunlar bazis elementlərdir və bunların içərisində informasiya mübadilə, bunların vasitəsi ilə informasiya mübadilə olunur. Göndərən məlumatı bildiyiniz kimi, göndərən, yəni məlumatı göndərən şəxs hesab olunur.
ideyanı seçen, ideyanın formalaşmasında iştirak edən, informasiyanın seçimini iştirak edən şəxsi biz adlanırıq göndərən. Və eyni zamanda göndərən. Bu adlanır göndərən. Və məlumat. Ümumiyyətlə, informasiya, yəni məlumat. Biz ideyanı seçirik və ideyanı seçdiyimiz zaman o sadəcə bizim beynimizdə ideya olur. Və biz onu kompüterə avtomatlaşdırma şəkildə həyata keçirəndə isə bu adı adlanır məlumat. Və məlumat yerləşdikdən sonra kompüterin yaddaşını yer aldıqdan sonra biz onu göndərmək üçün müəyyən kanallardan istifadə edirik. Bu isə adlanır kanal. Və qəbul edən şəxsə, yəni həmin deyək ki, məlumatı alan, onu aydınlaşdıran və onu müəyyən hissələrə ötürən şəxsi isə biz deyirik qəbul edən şəxs. Və burada demək olar ki, geniş şəkildə müəyyən olunmuşdur. Həm də burada sizə göstərim. İnformasiya mübadiləsi prosesinin sadə modeli ilə sizi tanış edim. Deməli, dedik ki, birinci göndərən. Demək, görürsünüz, göndərən. Birinci göndərən şəxs ideyanı seçir. Deməli, birinci ideyanın yaranması nədən başlayır? İdeyanın seçilməsi və ideyanın yaranması və informasiya seçimi ilə başlayır. Daha sonra, demək, kodlaşdırma vasitəsi ilə məlumata çevrilir və məlumatdan sonra qəbul edən şəxs və qəbul edən şəxs isə həmin informasiya başa düşdüyü şəkildə onu isə əlavə yerlərə, əlavə lazım olan yerlərə ötürür. Ümumiyyətlə, göndərən zaman dedik ki, nə olur? Formalaşdırır. Yəni, göndərən məlumatı formalaşdırır. Yaxud seçir və kodlaşdırma vardır. Ümumiyyətlə, ideya kodlaşdırılan zaman iki formada kodlaşdırılır. Buna deyirlər modulyasiya və demodulyasiya prosesi, yəni rəqəmsaldan analoq. Ümumiyyətlə, o bir də onu sizə deyim ki, informasiyanın ötürülmə siqnalları vardır. Bunlar iki tipə ayrılır, analoq və rəqəmli. Gəlin görə analoq nədir, rəqəmli nədir? Analoq ümumiyyətlə, insanların hissiyat üzvləri ilə əmələ gələn informasiya formuladır. Misal üçün, mən danışıram, mənim danışığım, mənim görüntüm analoq şəklindədir. Və bu modulyasiya prosesindən keçərək rəqəmsal formaya keçərək sizə ötürülür. Və kompüter içərisində, deyə kameralar içərisində bu 1-0 şəklində kodlaşdırılır. Modulyasiya prosesində məruz qalır. Yəni analoqdan rəqəmsala keçməklə, bu prosesi həyata keçirməklə sizə görünən zaman, yenə sizə görünən zaman isə mənim yenə görüntüm analoq şəklində həyata keçirilir. Yəni modulyasiya prosesindən demodulyasiya prosesinə addım atır. Biz buna, yəni deməli modulyasiya və demodulyasiya yəni, məlumatın kodlaşdırılması və dekodlaşdırılması prosesi deyirik. Və məlumatı göndərən zaman isə müəyyən kanallar seçirik. Dedik ki, məlumat rəqəmsallaşdır və göndərilir hal-hazırda. Göndərilən zaman məlumatı göndərilmə kanallarını, yəni məlumatı göndərmə kanallarını seçirik. Bu isə kanal üzrə ötürür. Kanal üzrə ötürmək üçün müxtəlif vasitələrdən istifadə olunur və ya adını çəkdim, modulyasiya və demodulyasiya. Bunların birləşməsində yaranmış bir qurğu vardır, modem qurğusu. Və informasiya bu modem qurğusu ilə vasitəsilə ötürülür. Modem qurğusunun adı altında isə bir çox qurğular vardır. Bunlara elektron poçt xidmətləri, elektron rabitə vasitələri olaraq elektron poçt xidmətini, video konferanslar, video linklər, o cümlədən digər deməli çıxış və deməli yazılı materialları göstərməklə biz bunu qeyd edə bilərik ki, bunlar göndərmək üçün kanallardır ki, biz bu kanallar vasitəsilə məhsulumuzu, məlumatlarımızı, informasiyalarımızı göndərə bilirik. Bu adlandı deməli kanalı üzrə ötürülmə. Dekodlaşdırma isə bəyək adını çəkdi demodulyasiya, yəni rəqəmsaldan analoqa keçmə formasıdır. Bu isə adlanır bildiyiniz kimi dekodlaşdırma. Eyni zamanda demodulyasiya. Yəqin ki, başa düşdü. Deməli, informasiya mübadiləsi prosesinin sadə modeli bundan ibarətdir və gəlin burada həm bazis elementlərlə, həm də prosesin mərhələləri tanış olaq daha aydın şəkildə. Deməli, informasiya mübadiləsi prosesində iştirak edən elementlərin adı bunlardır. Göndərən, məlumat, kanal və qəbul edən şəxs. Bu, bizim bazis elementlərimizdir. Bir də vardır ki, informasiya mübadiləsi zamanı mərhələlər. O da 4 mərhələdən ibarətdir. İnformasiyanın yaranması, yəni dedik, informasiyanın yaranması, ideyanın yaranması və informasiyanın seçimi ilə başlayır. Və ümumiyyətlə, bu mərhələ haqqında Kit Davis adlı deyilən bir tədqiqatçı alim vardır. Və qeyd edir ki, birinci mərhələ, yəni ideyanın yaranması mərhələsi olduqca mürəkkəb mərhələdir. Bu mərhələdə, ümumiyyətlə, bütün mərhələlərə aiddir ki, bu dediyi məlumat. Yəni, bütün mərhələrdə ola bilər ki, məlumat içsin və yaxud təhrif olunsun. Ona görə də məlumat göndərən zaman son dərəcə diqqətli və ehtiyatlı olmaq lazımdır və ideyanın yaranması, informasiyanın seçilməsi xüsusi əhəmiyyət kəsb edir. Çünki ümumiyyətlə təşkilatlarda, müəssisələrdə və digər şirkətlərdə ideyanın yaranması müəssisənin məqsədinə və profilinə uyğun olmalıdır. Çünki ideya yarandı və ideyanın yaranması əgər əsassız bir nəticə şəklində yarandırsa da və heç kimə bir xeyri yoxdursa da o ideyanın yaranmasının da heç bir mənası yoxdur. Ona görə yaxşı olardı ki, ideyanın yaranmasına xüsusi diqqət yetirilsin və ideyanın
eyni zamanda məqsədi həm işçilər üçün, həm rəhbər üçün müəyyən uğurlara, səmərəliyə gətirib çıxartsın. Ona görə də Kit Davis, yəni tədqiqatçı alimimiz bu dövrü, bu mərhələni ən əhəmiyyətli mərhələ kimi qeyd edir. Daha sonra dedi ki, mərhələnin ikinci mərhələsi, yəni informasiya mübadiləsinin ikinci mərhələsi adlandırılır kodlaşdırma və kanalın seçilməsi. Dedik ki, kodlaşdırma da iki cür həyata keçirilir. Modulyasiya prosesi və demodulyasiya prosesi. Bu bizim ikinci mərhələmizlə bağlı olan ümumi məlumatımızdır və ötürmə. Ötürmə dedik ki, modem qurğusu altında bir çox vasitələrlə, yəni rabitə vasitələrlə biz məlumatımızı, informasiyamızı müxtəlif sahələrə, müxtəlif yerlərə göndərə bilirik. Nəticədə isə onu alan şəxs, yəni məlumat qəbul edən şəxs dekodlaşdırma, demodulyasiya prosesi nəticəsində deməli, məhsulun məlumatın onun tərəfindən analog şəklində ifadə olunmasını deməli, tətbiq edir, təşkil edir. Bu isə adlanır dekodlaşdırma və demodulyasiya. İnformasiya yaranması, demək, informasiya mübadiləsi prosesində dedik ki, informasiya mübadiləsi nədir? Eyni zamanda informasiya mübadiləsi prosesi kommunikasiyadır. Gəlin kommunikasiyanın müxtəlif cəhətlərini bir-birindən fərqləndirək. Bunu ümumiyyətlə biz idarə etmə sistemində 3 fərqli cəhətini qeyd edirik. Birinci gördüyünüz kimi texniki kommunikasiya, ikinci semantik kommunikasiya, üçüncü pragmatik kommunikasiya. Gəlin birinci texniki kommunikasiya ilə tanış olaq. Texniki kommunikasiya eyni zamanda texniki informasiya mübadiləsi deməkdir. Demək, kommunikasiya bir nöqtədə, məsəl üçün göndərən şəxsdən, qurğudan və yaxud da rabitə kanalı və rabitə vasitəsindən deyə kompüterdən məlumatın göndərilməsidir. Texniki rabitə vasitəsilə, rabitə informasiya qurğuları vasitəsilə yalnız informasiyanın ötürməsidir. Yəni, baxın, texniki kommunikasiya dedikdə, bəyək adını çəkdik sizə, məlumatın göndərməsi. Yalnız texniki kommunikasiya vasitəsilə göndərəndən məlumat çıxır. Yəni, bu burada dəxli yoxdur, hansı deməli, formada, itirmi, itmirmi yolda və s. Yalnız məlumat kanal vasitəsilə ötürülür. Buna biz deyirik texniki kommunikasiya mübadiləsi. İkincisi isə gördüyünüz kimi semantik kommunikasiyadır. Semantik kommunikasiya göndərən tərəfindən məlumatın göndərilməsi zamanı həm burada rabitə vasitələri iştirak edirsə də bunun ötürülməsində, eyni zamanda göndərən şəxs elə etməlidir ki, qarşınızdakı, yəni bu semantik kommunikasiya onun tərəfindən qəbul edilən olsun, anlaşıqlı olsun. Yəni qarşı tərəf tərəfindən, yəni qəbul edən şəxs tərəfindən məlumat aydınlıq olsun. Çünki buna görə bayaq qeyd etdim ki, sizə ideyanın yaranması, seçilməsi xüsusilə önəmli bir hal deməli xarakter daşıyır. Semantik kommunikasiyanın əhəmiyyəti bundan ibarətdir ki, məzmunun qarşı tərəf tərəfindən, qarşı tərəfdən deməli qarşılıqlı şəkildə, yəni anlaşılması və qəbul edilməsidir. Pragmatik kommunikasiya isə semantik kommunikasiya oxşur, lakin bir əlavə edirik ki, pragmatik kommunikasiyada burada informasiya qəbul edicinin fəaliyyətini eyni zamanda qəbul edir. Bəli, qarşı tərəf onu qəbul edir, aydın şəkildə qəbul edir. Eyni zamanda bu informasiya onun sahəsində, onun peşəsində hansı dərəcədə səmərəlidir, hansı dərəcədə əhəmiyyətlidir, bu semantik, pragmatik kommunikasiya, üzr istəyirəm, pragmatik kommunikasiya bu hissəni öyrənir. Başa düşdük yəqin. Texniki kommunikasiya dedik ki, yalnız rabitə vasitələrini istifadə etməkdir, məlumat göndərilməsində. Semantik kommunikasiya, biz məlumatı göndəririk və təşkil edirik ki, qarşıdakı tərəf onu qəbul etsin və bir də pragmatik kommunikasiya vardır ki, pragmatik kommunikasiya həm məlumatı qəbul etməli, qarşı tərəf tərəfindən məlumat qəbul edilməli, eyni zamanda həmin məlumatın göndərən, yəni bizim qəbul edən şəxsin işinə, sahəsinə, fəaliyyətinə necə təsir göstərməsini biz orada onu aşılamalıyıq. Bu bizim kommunikasiya ilə bağlı olan və informasiya ilə bağlı olan birinci planımızın yekunu idi. Yəqin ki, ümid edirəm ki, suallar yaransa da, yəni göndərərsiniz, əgər yaranmasa da daha yaxşı. İndi keçəyin ikinci planımıza. Biz dedik, ikinci planımız nədir? İnformasiyanın idarə etmədə rolu və əhəmiyyəti. Ümumiyyətlə, informasiyanın idarə etmədə və menecment sistemində rolu və əhəmiyyəti böyükdür. Fikirləşin, menecmentin funksiyalarının həyata keçirilməsi, o cümlədən təşkilatda rəhbər və işçilər arasında, işçilərin öz aralarında olan münasibətlərin hamısının həyata keçirilməsində kommunikasiya prosesinin rolu böyükdür. Mən adını çəkdim menecment sisteminin funksiyaları. Menecment sisteminin funksiyaları bildiyiniz kimi demək olar ki, menecmentin əlifbasını təşkil edir. Ona görə ki, demək olar ki, bütün idarə etmə qurumları, bütün idarə etmə strukturları menecment funksiyaların üzərində qurulmuşdur. Gəlin təkrarlayaq, menecment funksiyaları nədir, onunla tanış olaq. Yəni, bilir, çox güman ki, bilirsiniz və bu il biz mən tədris edəcəyim ikinci kurs imemlər vardı, istehlak malların ekspertisi və marketing ixtisası. Yəni, bunlar üçün yeni fəndir, təbii ki. Mən çalışıram sizə, demək olar ki, hər bir demək olar ki, mövzunu daha ətraflı başa salım. Ümumiyyətlə, menecment funksiyaları menecmentdə ən önəmli, deyək, mövzu və ən önəmli
sahə sayılır. Çünki ümumiyyətlə bütün idarəetmə strukturları bayaq dediyim kimi menecment funksiyalarının üzərində qurulmuşdur. Və menecment funksiyaları əvvəlki tədqiqatlara görə əsaslanan 4 funksiya: planlaşdırma, təşkil etmə, motivasiya və nəzarət. Amma ədəbiyyat bizim sonrakı müasir ədəbiyyatımızda biz nəzər salsaq menecmentin funksiyalarına, biz görərik ki, menecment funksiyaları 5 funksiyadan ibarətdir. Bunlara planlaşdırma, təşkil etmə, motivasiya, nəzarət və marketing deməli funksiyası əlavə olunmuşdur. Əvvəllər marketing menecmentin tərkibində böyük bir bölmə kimi öz əksini tapmışdır. Lakin son dövrlərdə müəyyən tədqiqatçı alimlərimizin fikirlərini və onların nəzəriyyələrinə görə müəyyən olunmuşdur ki, marketing menecmentin bir funksiyasıdır. Çünki biz iş prosesini qurduğumuz zaman, idarəetmə təşkil etdiyimiz zaman marketing funksiyasına ehtiyacımız yaranır. Araşma, bazarın araşdırılmasıdır, tələbin öyrənilməsi, təklifin öyrənilməsidir, bazarda təklifin tələblə qarşılaşdırılmasıdır, qiymətin öyrənilməsi, bazarın sayıda, bazarda alıcıların sayıdır, zövqüdür, onların gəlirlərinin səviyyəsidir və digər sahələrin, yəni bazar tədqiqatlarının öyrənilməsi ümumiyyətlə marketing funksiyasında öz əhəmiyyət tapdığına görə biz də idarəetmə rəhbərləri olaraq, idarəetmə strukturunda çalışan insanlar olaraq həmişə marketing funksiyasına ehtiyac duymuşuq. Çünki biz öz deyək ki, təşkilatımızın, öz müəssisəmizin uğurlu gələcəyini istəyiriksə də, mütləq biz bazarı hər deyək ki, günə uyğun, hər rübə uyğun araşdırmalı və araşdırma nəticəsində müəyyən nəticələri əldə edib öz idarəetmə prinsiplərimizi, öz idarəetmə quruluşumuzu, strukturumuzu buna uyğun qurmalıyıq. Çünki biz əgər bazarı araşdırmasaq, bazarda olan yeni məlumatları əldə eləməsək, yəni informasiyalar, burada görürsünüzmü, kommunikasiya prosesi bəzən bəzi idarəetmə strukturlarında kommunikasiya prosesində ikinci dərəcəli proses kimi yanaşılır. Amma bu elə bir şey, yəni elə yanaşmaq düzgün deyildir. Kommunikasiya prosesi idarəetmə strukturunda necə idarəetmə fəaliyyət əsaslı fəaliyyət hesab olunursa da, eləcə də kommunikasiya prosesi idarəetmə sistemində əsaslı proses hesab olunmalıdır. Buna görə də kommunikasiya prosesinə xüsusi diqqət yetirilməlidir idarəetmə sistemində. Və dedik ki, marketing funksiyasında. Yəni mən bayaq haşiyədən qırağa çıxdım, yəni kommunikasiya marketinqdə kommunikasiya keçdim və marketinqlə bağlı demək istəyirəm ki, əgər rəhbər, idarəçi qurum bazarda olan gəlişmələri, yəni bazarda olan trend dəyişməsini izləməsə, o öz mövcudluğunu və öz fəaliyyətini bərpa edə bilməz, öz gələcəyini qura bilməz. Yəni ilk növbədə tədqiqatçı, deyək ki, idarəetmə rəhbərləri, menecerlər ilk növbədə marketing funksiyasına xüsusi diqqət yetirməlidirlər. Bu bizim funksiyamızla olan bağlı, deməli, əsas balaca bir anlayışımız idi. Amma menecment funksiyalarına aid əlavə bir dərsimiz var, onu növbəti dərslərdə keçirəcəyəm sizə. Ümid edirəm ki, maraqlı olacaqdır. Və dedim ki, menecmentin funksiyaları. Menecmentin funksiyalarının əlavə idarəetmə prosesi təşkilatın, deməli, idarəetmə rəhbərləri və təşkilatın işçiləri arasında baş verən informasiya mübadiləsidir. Eyni zamanda rəhbər işçi arasında baş verirsə də, eyni zamanda işçilər arasında və əlavə olaraq bu bəzi ədəbiyyatlarda qeyd olunur, bəzi ədəbiyyatlarda qeyd olunmur. İşçi və müştəri arasında olan informasiya mübadiləsi olduqca mühüm əhəmiyyət kəsb edir. Ona görə də informasiya və ümumiyyətlə, informasiya mübadiləsi kommunikasiyanın idarəetmədə, menecmentdə rolu böyük və əhəmiyyətlidir. Buna xüsusi diqqət yetirmək lazımdır. Ümumiyyətlə, informasiya və kommunikasiya dedik qarşılıqlı əlaqəlidir, amma kommunikasiya, informasiya yalnız özünü əhatə edirsə, kommunikasiya eyni zamanda informasiyanı və eyni zamanda informasiya necə ötürülməsini özündə əks etdirir. Deməli, və gəlin, demək olar ki, biz adını çəkdik ki, idarəetmədə istifadə olan informasiyalar. Gəlin görən informasiya hansı formada həyata keçirilir? Yəni hansı sahələrdə idarəetmə qurumları, idarəetmə rəhbərləri hansı sahələrdə daha çox informasiya tətbiq, yəni informasiya alırlar və öz işlərini həmin informasiyalar üzərində qururlar. Və onun adını çəkdim, marketing funksiyasından dedim. Yenə də bu növlərlə tanış olaqın. Deməli, adı belədir ki, hissənin idarəetmədə istifadə olunan informasiyanın aşağıdakı qruplara bölmək olar. Gəlin tanış olaq. Bazarda bazarlar və orada mövcud olan bazar konjunkturası haqqında informasiyalar. İkinci, beynəlxalq ticarətin forma və üsulları haqqında informasiyalar. Üçüncü isə firmanın özünün məqsədləri və potensial imkanları barədə deməli informasiyalar. Bazarlar və bazar haqqında mövcud olan dedik ki, konjunktur. Bazarı bildik. Ümumiyyətlə bilirik ki, bazarın deməli 4 növü vardır, 4 tipi vardır. Mükəmməl rəqabətli bazar, rəqabət tipliyinə görə biz deyirik. Ümumiyyətlə bazarların tipləri müxtəlif sahələrə görə müxtəlifdir. Var dünya və daxili bazar, yəni xarici və daxili bazarlar, var maliyyə bazarı, valyuta bazarı və s. Bazarların sayı çoxdur. Amma biz bu rəqabəti apardığımıza görə, rəqabət tipli deyək ki, mübarizə, yəni fəaliyyətimizi davam etdirdiyimizə görə ilk növbədə bizim toxunacağımız sahə rəqabət qabiliyyətliyinə görə bazar
bazarın tipləridir və rəqabət qabiliyyətliyinə görə bazarın tipi bölünür 4 yerə. Birinci, mükəmməl rəqabətli bazar. Biz buna deyirik eyni zamanda təkmil rəqabətli bazar və eyni zamanda azıq rəqabətli bazar. Bu adlanır mükəmməl rəqabətli birinci bizim rəqabət qabiliyyətli bazarımız. İkinci bazarımızın adı inhisar rəqabətli bazardır və İnsan rəqabətli bazarın başqa bir adı yoxdur, sadəcə bir adlıdır, insan rəqabətli bazar. Üçüncü, oligopoliyalı bazar və dördüncü, monopoliya bazarı. Bu bazarlar bir-birinin rəqabət tiplərinə görə, istehsalçıların sayına, yəni satıcıların sayına, alıcıların sayına, məhsulun çeşitliyinə, qiymətin qoyulmasına və qiymətin təyin olunmasına görə bir-birindən fərqlənirlər. Bu bizim ayrıcı dərsimizdir, amma əgər mən idarə etmə informasiyasından danışıramsa da, idarə etmə informasiyasını qeyd edirəmsə də və deyirəmsə də informasiya müəyyən sahələrdə öz əksini tapır. Onlardan biri də bazarlardır. Mən mütləq bazarlar adını çəkəndə rəqabət qabiliyyətindən dayanan, söykənən bazar tiplərini mütləq deməliyəm. Ona görə dedik ki, bazarımızın növləri bunlardan ibarətdir. Yəqin ki, yadınızda qaldı. Və orada burada eyni zamanda bazar konjunkturası vardır. Bazar konjunkturası nədir? Marketingin tərkib hissəsidir. Marketing tədqiqatı sahəsi olubdur bu konjunktura. Mövcud zamanda bazarın sosial-iqtisadi vəziyyətini öyrənən bir deməli anlayışdır bazar konjunkturası. Yəni bazar sosial-iqtisadi vəziyyət deyəndə bazarın burada qiymətlərin stabilliyi, qiymətin vəziyyəti, alıcıların sayı, alıcıların zövqü, alıcıların gəlirləri, tələb və təklifin qarşılıqlı münasibəti və digər ümumiyyətlə bazar tədqiqatına malik olan hansı xüsusiyyətlər varsa da bazar konjunkturasının içərisində öz əksini tapmışdır. Yəni burada çətin bir şey yoxdur. İkinci dedik beynəlxalq ticarətin forma və üsulları haqqında informasiyalar. Ümumiyyətlə hər bir rəhbər, hər bir menecer çalışır ki, bazar, yəni deyək ki, lokal sahədə özünü möhkəmləndirəndən sonra, öz idarə etmə təşkilatını möhkəmləndirəndən sonra xaricə çıxsın. Yəni beynəlxalq arenada özünü göstərsin. Bunun üçün nə etməlidir? İlk növbədə beynəlxalq ticarətin forma və üsulları ilə tanış olmalıdır. Məhsulu necə çıxartmaq lazımdır? Hansı formada çıxarmaq lazımdır? Beynəlxalq bazarda trenddə olan məhsullar hansılardır? Hansı məhsulların keyfiyyəti daha məqsədə uyğundur və öz məhsulun keyfiyyəti hansı formada olmalıdır? Və standarta uyğun olaraq öz məhsulunu hazırlamalıdır beynəlxalq ticarət üçün. Bu bizim ikinci beynəlxalq ticarətin forma və üsulları haqqında informasiya ilə bağlı olan məlumatımızdır. Və nəhayət üçüncü firmanın özünün məqsədləri və potensial imkanları haqqında var idi informasiya. Firma əlbəttə ki biz keçən dərslərimizin birində SWOT analizini sizə qeyd etdim ki, SWOT analizi vardı. SWOT analizi nədir? Ümumiyyətlə müəssisənin, firmanın, o insana da aid ola bilər. Həmin ana, yəni nə vaxt analiz edirsən, deyək ki, müəssisəni və həmin ana uyğun olan deməli onun güclü tərəflərinin, zəif tərəflərinin, imkanlarının və deməli gələcək onu gözləyən deyək zəif olan xüsusiyyətlərin deməli birləşməsidir SWOT analizi. Adından göründüyü kimi SWOT 4 hərfin birləşməsindən burada SWOT güclü tərəflər, weakness zəif tərəflər, opportunity imkanlar, threat isə müəssisənin zəif tərəflərinin zəif tərəflər deməyim, yəni onu gözləyən deməli təhdidlərin deməli məcmusudur SWOT analizi və firma özünü məqsədlərin, potensial imkanları haqqında informasiyalara malik olduğu zaman özünü SWOT analizi nəticəsində o imkanları ortaya çıxardır və müəyyən olur ki, burada müəssisənin güclü və zəif tərəfi hansılardır, müəssisəni gözləyən gələcəkdə imkanlar müsbət tendensiyalarından ibarətdir və eyni zamanda bu müəssisəni gözləyən zəif xüsusiyyətlər, yəni təhdidlər, təhlükələr nədən ibarətdir. Bunu öyrənir və bunu öyrəndiyi zaman isə müəssisə həmin ana uyğun olaraq özünün güclü tərəfi, varsa da güclü tərəfini və zəif tərəflərini inkişaf etdirərək, demək olar, təhdidlərini qarşısını alaraq, imkanlarından istifadə edərək, neynir? Məhsə gələcəkdə öz sözünü deməyə, deməli, öz gücünü yüksəltməyə və öz səmərəsini bərpa etmək üçün çalışır. Bu informasiya olduqca, yəni üçüncü, hamısı demək olar ki, əhəmiyyətlidir, amma üçüncü məhsə, yəni özünün gələcək potensialı üçün, gələcək imkanları üçün üçüncünü mütləq etməlidir. Yəni o baxmır, bir deyək ki, təzə yarandı, təzə yarandığı zaman yox. Demək olar ki, məhsə hər rüb, hər ay özünü SWOT analizini etsə daha məqsədə uyğun hesab olunur. Bu bizim idarə etmədə istifadə olan informasiyalar ilə bağlı olan məlumatımız idi. Gəlin keçəyin, deməli, nümunə üçün rəqib haqqında və sizə bayaq qeyd etdim ki, məhz nümunə üçün rəqib haqqında informasiyalar vardır. Bayaq elə bazarlar haqqında, bazar konjunkturası haqqında, o cümlədən digər xüsusiyyətlər beynəlxalq ticarətin forması haqqında, müəssisənin, firmanın özünün potensialı haqqında mən sizə məlumat verdim. Bir də vardır ki, ümumiyyətlə müəssisə, əgər demək olar ki, müəyyən potensiala malik olub, digər rəqib firmalar arasında birinci olmaq istəyirsə də,
İlk növbədə təhlil etdiyi, araşdırdığı informasiyalar bu üç kateqori üzərində qurulmalıdır. Gəlin bunlara baxaq görək hansılardır. Bəyax adını çəkdik, bazar haqqında informasiya, istehsal və məhsul haqqında ikincidir bu. Yəni birinci bazar haqqında informasiyada gördüyünüz kimi. İkinci, istehsal və məlumat haqqında informasiya. Üçüncüsü isə təşkilatın xüsusi xüsusiyyətləri, xüsusi keyfiyyətləri və maliyyə haqqında informasiya. Bazar haqqında informasiyalara aid olan xüsusiyyətlər bundan ibarətdir. Gəlin tanış olaqın, qiymətlər, güzəşlər, bəyax adını çəkdik. Sizə saziş şərtləri, məhsulun spesifikliyi, o cümlədən bazarda pay və onun dəyişmə meyilləri, istehlakçılarla münasibət, satış kanalları, siyasəti və metodları və eyni zamanda reklam proqramı. Bu bazar haqqında informasiyadır. Reklam da bu bazar haqqında olan informasiyanın tərkibinə daxil edilir. Mən sizə tövsiyə edərdim ki, siz bunlar daha yaxşı əzbərləyəsiniz, daha yaxşı öyrənəsiniz. Çünki bu bizim gələcək imtahanlarımızın suallarından deməli ibarət olan bir deyək ki, sual formasıdır. Eyni zamanda gəlin ikinciyə deməli, toxuna ikinci məlumata, dedik istehsal və məhsul haqqında olan informasiyadır. İstehsal və məhsul haqqında